Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 18b. Bu dərsimizdə biz qrammatikaya davam edəcəyik. Dərsin sonunda Quranda təxminən 24.750 dəfə təkrarlanan 73 sözü öyrənmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şey birlikdə et bacarıqlarını özündə birləşdirən tipi aydan da istifadə etməyi unutmayın. Bu dərsimizdə biz sizinlə Ma'a sözünüzünü əvəzliklərlə birgə öyrənəcəyik. Bu sözünü Quranda 150 dəfə təkrarlanır. Ma'a ilə deməkdir. Buna ən yaxşı nümunə İnnallaha ma'as-sabirin, Allah səbr edənlərlədir ayəsidir. Öyrəndik ki, ma'a ilə deməkdir və ma'ahu onunla deməkdir. Gəlin birlikdə tərcümə edək. Ma'ahu onunla, ma'ahum onlarla, ma'aka səninlə, ma'i mənimlə, ma'akum sizinlə, ma'ana bizimlə. Bir daha təkrarlayaq. Ma'ahu onunla, ma'ahum onlarla, ma'aka səninlə, ma'i mənimlə, ma'akum sizinlə, ma'ana bizimlə. Həl sual sözüdür, dır deyir, dur, dur deməkdir. Həl və Allah sözləri həlilləh kimi oxunacaqdır. Lakin aydınlıq olsun deyə biz bu sözləri ayrılıqda oxuyacağıq. Beləliklə, Allah səninlədirmi? Həl Allahu ma'ahu? İndi isə birlikdə cavablandıraq. Həl Allahu ma'ahu? Nəam, Allahu ma'ahu. Həl Allahu ma'ahum? Nəam, Allahu ma'ahum. Həl Allahu ma'aka? Nəam, Allahu ma'i. Həl Allahu ma'akum? Nəam, Allahu ma'ana. Bəli, Allah bizimlə bərabərdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm mağarada Əbu Bəkir radiyallahu anhu ilə birlikdə olarkən də Lə təhsən, innallaha mə'nə demişdi. Biz artıq öyrənmişik ki, Rabbuhu onun Rəbbi və Rabbuhə onun Rəbbi, minhu ondan, minhə ondan, anhu onunla, anhə onunla, mə'hu onunla, mə'hə onunla deməkdir. Bu dərslik də bu qədər. Ərəb dili dərslərini öyrənmək üçün YouTube-da Bəyinə kanalını izləyin.